Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Əslində, imanın bir xüsusiyyəti var ki, hər kəs olduğu yerlə razılaşsa uduzdur. İman dərəcələrində, mənəvi yüksəlişdə, kim ki öz durduğu yerdən razı oldu, hə, mən bu yer mənimdə əla, mən burada rahatam, mənə bu kifayətdir. Kim bunu ilə razılaşdı? Klassik ədəbiyyatda görürsünüz, heç vaxt aşiq ilə zahid yola getməyib. Zahid kimdir? Dünyaya biyana qalan zahiddir. Və dünyadan küsməklə kifayətlənir ki, mən dünyadan küsdüm, ahirət havası ilə yaşayıram, mənim üçün əladır. Aşiq kimdir? Aşiq daha da yara yaxınlaşmaq istəyən şəxs. Heç vaxt zahidi bəyənməz. O deməkdə elə hər yerindən duran zahidi bəyənməsin. Yox, aşiq zahidi bəyənməz. Çünki aşiq onbaan yuxarı qalxmaq istəyir və hara qalxsa da yuxarı Allaha tərəf deyir, azdır, mən daha da ona yaxın olmaq istəyirəm. Zahid isə bir dənə yer tapıb özü üçün sakit, yuşan işin olub ki, bura mənə cəladır. Kim ki imanda bir yerdə qalmaqla razılaşdı, yəni mənim yerim əladır burada. Yox, onu itirəcək, mütləq itirəcək. Bu yolun qanunu belədir. Necə ki, velosiped sürən adamlar var, ha. Gərək hərəkət eləyəsən, diyanzon yıxılacaqsan. Çünki iki çərxın üstündə gedirsən. Bu yol belə yoldur ki, mütləq yuxarıya doğru getməlisən, əleyhissalam deyir ki, nəinki dala qalmaq, dünəninlə bugünün bərabər olsan, ziyandasın. Demək, anbağın yuxarını görə, ya eyyuhəlləzina amanı, ey o kəslər ki, iman getiriblər, bu iş görün. Ey o kəslər ki, iman getiriblər, biraz da imanlı olun. Ey o kəslər ki, iman getiriblər, təqvalı olun. Ey təqvalılar, əhli vərə olun. Ey əhli vərə, əhli yəqin olun. Ey əhli yəqin, müqərrəb olun. Get-gedə bu diyanmır yuxarı qalxın. İndi biz bunu bu başdan dedik ki, iman əhli o kəslərdir ki, onlar durduqları yerdən nə olsunlar? Mənəvi cəhətdən, narad, dünya tərəfdən ona bit keçirək, bərginə razı olacaq. Heç onu verməsən də razı olacaq. Dünyaya bir iddiaları yoxdur. Zatən bunlar dünyaya qarşı zahiddilər, biganədilər. Amma hərisdirlər, həris, Peyğəmbəri Allah-u Teala həris deyir, sizin hidayət üzə deyir hərisdir. Hidayət yoluna, mənəvi yolda yüksəlməyə aşiq həris olar. Ona görə aşiqdir, yoxsa neyin aşiqidir bu? Dünya aşiq, nə aşiq deməzlər ki? Allahın aşiqi odur ki, mənəvi qidana razılaşmasın. Yəni, bugün bu var, yox. Çünki o yolda yuxarı qalxdıqca yer genişdir, böyükdir, fəza yuxarıdadır. Ən ali nöqtəyə gedib çıxan Peyğəmbərdir. Ən yuxarıya. Və o da öz məqamından yenə də narazı idi. Yələ deyirdi ki, Allah məni bağışla, biraz da yuxarı qalxmaq istəyirəm. Ariflər ona görə, imamlar, ariflər, övliyalar ona görə Allahdan bağışlanma istəyirlər ki, daha yuxarı qalxmağa yer var, gücümüz bu qədər çatdı bağışda. O məsələ budur.